Xeyr, indi ki mən 9-cu sinif sınaq 18-i eləyirəm. Birinci sualdan başlayaq. Deyir, əbob 20-18 vur, əkob 20-18. Bizim düsturumuz var. Əbob AB vur, əkob AB bərabərdir A vur B-yə. Onda belə çıxır ki, bizim burada cavabımız nə olacaq? Aynən B-nin yerinə 20-18 olduğuna görə cavabımız olacaq 20 vur 18, yəni 360. Cavab C variantı. İkinci sual. Diaqramda deyir, indi mən boyu çəkirəm. Göstərəcəm ki, burada A çıxılsın B bizdə bunu göstərir. Baxın. A çıx B buradır. Mən nə verib orada? Verib A ilə C. Baxın, burada verib A ilə C. Sonra mənə verir A ilə B-nin kəsməsi. A ilə B-nin kəsməsi də budur uşaqlar. Bu da A ilə B-nin kəsməsidir. Mənə də burada verib D-ni. Mənə deyir ki, burada 2 element var, burada 1 element var. Cəmi mənə neçə eləyəcək? 3. Cavab olacaq nə? B variantı. Elementlərin sayını istəyirdi məndən. Üçüncü sual. 13 bölünsün. Nə deməkdir? 0 dövrdə 13. 99-da 13 deməkdir. Çıxılsın 1 bölünsün 9-da 1. Yəni bu deməkdir ki, 13 bölünsün 13. 99 qalxır yuxarı. Burada isə 1 böl 1, 9 qalxır yuxarı. Onda bu 13 ilə bu 13 gedir. Olacaq 99 çıxılsın 9, cavab olacaq 90 Y variantı. Dördüncü sual. Aşağıdakı funksiyanın hansının ən kiçik qiyməti 1-dir? Ən kiçik qiymət biz bilirik ki, n-i göstərir. N 1-dir. A variantında x plus 1-in kvadratı, B variantında modul x plus 1, deməli, C variantında kök altında x plus 1 deməkdir. Sonra Y variantı yazıb x plus 2 çıx 1, D variantı x-in kvadratı plus 1. İndi biz burada nə edirik? Biz burada x-in yerine 0 qoysaq, burada 0 qoysam 1, 1-in kvadratı 1 eləyir, 0 qoysam 1 eləyir, moduldadır, modulda 1 çıxır. 0 qoysam yenə 1 eləyir. Deməli, yenə 1 eləyir. Deməli, burada mən 0 qoysam modul 2 çıx 1, bu da 1 eləyir. 0 qoysam cavab 1 eləyir. Mən deyir, hansının ən kiçik qiyməti 1-dir? Burada nəyə biz baxmalıyıq? Biz burada baxmalıyıq ki, İndi uşaqlar, söhbət burada nədən gedir? Söhbət bundan burada getmir. İndi bu sileyim. Mən deyim buradan söhbət nədən gedir. Biz bu bayaq nə ilə yazdıq? İndi uşaqlar, baxın, mən burada 1 çıxılsın. Bura mənfi, məsələn, 0,6 versəm, bu olacaq 0,4-ün kvadratı. Yəni 1-dən kiçikdir. Deməli, bu ən kiçik qiyməti 1 deyil. 1-dən kiçik var. Mən burası mənfi 0,6 versəm, olacaq 0,4. Fikir verin. Mən burada yenə mənfi, məsələn, 0,6 versəm, olacaq kök altında 0,4. Mən buna yenə, məsələn, deyirəm, burada ümumiyyətlə ən kiçik qiymət mənfi 1 deyil. Çünki x-ini mənfi 2 qoysam, 0, 0-dan çıxanda 1 mənfi 1 deyil, ya variantı. Amma burada ən kiçik qiymət 0-dır. 0-ın yerinə 1 qoyuna, yəni x-ini 0 qoymalıyam. Başqa heç bir, çünki mən burada 0,6 qoysam, məsələn, bunun kvadratı müsbət eləyəcək. 0,136 üzəri 1, cavab eləyəcək 1,136. Cavab D variantıdır. X-in kvadratı plus 1. Aydın onu demək istədiyim. Yəni burada 1-dən aşağı kiçik qiymət ala bilmir də. Ona görə cavab D variantıdır. Keçirəm 5-ci suala. Deyir ki, 5-bucaqlı prizmanın təpə nöqtələrinin sayı. Uşaqlar, 5-bucaqlı prizma nə deməkdir? Birinci şəklini çəkək. Baxaq görək 5-bucaqlı, necə dedim. 5-bucaqlı prizma nə deməkdir? Gəlin birinci biz onu çəkək. Çəksəm əladır. Aha. Dəqiqə. İstəyirəm qəşə çəkeyim. Yaxşı çəkə bilməsəm deyib yox. Belə bir şey çəkək. Bu da yuxarıdan uşaqlar. Eynisi ilə davam elətdirək. Qəşəng olmadı. Bax, belə bir şeydir də. Fərz eləyək. Baxın, belə bir şeydir 5-bucaqlı prizma. Heç qəşə çəkmədim.
Qəşə çəkmədim. Hə, uşaqlar, 5 bucaqlı prizma çalışdım ki, oxşadım. Hə, 5 bucaqlı prizma budur. Təpə nöqtələri 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Deməli, n bərabərdir 10-a. Tellərinin sayı deməli 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. 15 dənə. Yəni k bərabərdir 11. İstədimsə göstərim. Üzlərinin sayı, uşaqlar, üzlərinin sayı. Qoy bunları mən n10 k15 idi. Siləm ki, daha yaxşı göstərim. Deməli, n10 k bərabərdir 15-ə. Deməli, uşaqlar, üzlərinin sayı elə bil 500 yan tərəf var. Biri yuxarı, biri də aşağıda 200, 700 var. Yəni, m də bərabərdir 7-yə. Bizdən n plus m çıx k-nı soruşur. Bu da bərabər olacaq 10 üstə gəlsin 7 çıxılsın 15 bərabərdir 2-yə. Cavab B variantı. Üzlərinin sayı biri budur uşaqlar. Biri budur. Bir də 5 dənə yan üz var. 7 dənə. 6-cı sual. Deyir ki, 7, 8, 9, 10, 12 ədədlərinin ən böyük fərqi 6-dır. Ən böyük fərqi 6-dır. Burada ən böyük ədəd nədir? 12-dir. Ən böyük fərqi 6-dırsa, gərək x də 6 olsun ki, bərabər olsun 6-ya. Ya x 6-dır. Ya ən böyük bu götürəcəyik x6-dır, ya da ən kiçik burada nədir? Ya bunu ən böyük götürəcəyik birinci. Bax, birinci şərt. 12 ən böyük götürürük. İkinci şərt. Burada ən kiçik götürürük 7. Ən kiçik götürürəm 7, ən böyük yoxdur. Bizə deyir ən böyük fərq 6. Deməli, burada 13 götürürük. Deməli, ya x 13-dür, ya da 6-dır. Ya 13-dür, ya 6. Bizdən cəmini soruşur. 13-dən də 6-nın cəmi cavab olacaq 19B variantı. 7-ci sual. 6 faktorial vur 8 faktorial bölünsün. 9 faktorial vur 5 faktorial. Uşaqlar, 6 faktorial 5 faktorial vur 6 deməkdir. Vurulsun. 9 faktorial 8 faktorial vurulsun 9 deməkdir. Bununla bu gedir, bununla bu gedir. 9'da 6. Cavab dələdi 3'də 2. A variantı. 8-ci sual. Qutuda deyir ki, qutuda ağdan 4 dənədir, sarıdan 6 dənədir, qırmızıdan 10 dənədir. Deyir, təsadüfi seçilmiş bir kürəcin ağ və ya qırmızı olması ehtimalı. Ağ olması ehtimalı ümumi 20 dənədir, 20-də 4-dür. Qırmızı olma ehtimalı da 20-də 10-dur. Və ya sözü varsa toplayacağım. Bu da olacaq 20-də 14, yəni 10-da 7 bərabərdir 0,7 B variantı. 9-cu sual. Deyir ki, C, O, Y nöqtələri bir düz xət üzərindədir. Bir düz xət üzərindədir. Deyir, deməli C, O, Y. Buraya yazaq C, buraya yazaq O, buraya yazaq Y. Burada yazaq bir B. Məsələ, üzr istəyirəm, hə, bir B. Deyir ki, K, O, B, ya da K yazmalıyıq. Ben de K bilməm. Görək hardadır bu K. Fərz et ki, burada K-dır. Deyir ki, K, O, B bərabərdir 3, B, O, Y bərabərdir 2-də 1 K, O, C. Deməli belə. Çəki düz səymişik. İndi eləyək. Görək necə düz səymişik. Hər tərəfi 2-yə vursam, olacaq 2K, O, B, 6, B, O, Y bərabərdir K, O, C. Onda bundan əkobu nədir? 2, 6, bu da 1. Əkobu 6K'dır. Götürək. Onda bu K, O, B 3K olsun. Bura K olsun. Burada olsun 6K. Deməli K, O, B 3K'dır. B, O, Y K'dır. K, O, C 6K'dır. Bizə nə deyir? Bizə deyir ki, K, O, Y-ni tapın. İndi axı bu açıq bucaqdır axı. Toplasam hamısını bizə nə verəcək? Verəcək 6K plus K plus 3K bərabərdir 180. K bərabərdir 18. K-nı 8 tapdımsa, deməli bura 18-dir, bura 54-dür. 18-də 6-ya vuranda 108.
Məndən də KOY-ni soruşur. KOY 54 ilə 18-in cəmidir. 72. Cavab A variantı. 10-cu sual. Deyir ki, 4, x 4 ilə 5-in arasında yerləşir. X-in tam hissəsi nədir uşaqlar? 4 tam nə qədərdir? İndi fəzəyək 4 tam 16-dır. Nədir? Bu tam hissəsi x-in 4-dür. Deməli, x-in tam hissəsi tam hissəsi 4-dür. İndi y bizə lazımdır. Buradan x çıxılsın, y bərabərdir 1, y də bərabərdir x çıx 1-ə. İndi mən buradan x çıx 1-i tapmaq istəyirəm. Hər tərəfdən 1 çıxsam, olacaq 3, x çıx 1, 5 çıx 1-də, yəni 4 deyək də buna. 4 deyək. 4. Deməli, y də 3 ilə 4-ün arası yerləşir. Deməli, y-nin tam hissəsi nədir? 3 ilə 4-ün arası yerləşir. Deməli, tam hissəsi 3-dür. Mənə deyir ki, tam hissələri cəmini tapın. 7. Cavab D variantı. 11. Üçbucağın bir tərəfi 21-dir. İkinci tərəfi birinci tərəfdir. İkinci tərəfi birinci tərəfin 3də 1-idir. Baxın. 21-in 3də 1-i 7 elədir. Deməli 7 cm. Üçüncü tərəfi birincinin birinci tərəfdir. Üçüncü tərəfi birincinin, yəni 21-in 7-də 5 hissəsidir, yəni 15-dir. Deməli 15, 7, 21 perimetri soruşur. Toplayıram. 36 da 43. B variantı. Keçirəm 12-ci suala. Deyir ki, bu hazır uşaqlar düsturdur, hazır. Yəni düsturu bilən bu sualı çox rahat yazır. 6-dır, 4-dür, x-dir. 6-nın kvadratı bərabərdir 4 vur 4 plus x. 36 bərabərdir 4 vur 4 plus x. 9 bərabərdir 4 plus x. X də bərabərdir 5-ə. Deməli, x bərabərdir 5-ə. Bizdən də soruşur CD-ni. Cavab 5 D variantı. Keçirəm 13-cü suala. Bunun bir qaydası var uşaqlar. Deyir ki, əgər toplamadırsa, altın vurğuları nədir? Altın vurğuları nədir? 2, 3. Toplamadırsa cavab 3-dür, böyüdür. Çıxma olsaydı əgər 6 çıx, kök altında 6 çıx, bir də bir şey olsaydı, onda bu olacaqdı 2. Çıxma olsaydı. İndi bizə cavabımız 3-dür. Cavab Y variantıdır. 14-cü sual. Mənfi 3 üstündə 4 vur 3də 1-in kubu. Mənfi 3 üstündə 4, elə 3 üstə 4 demək. Çünki üstüdürsə mənfi silinəcək. Bu da 3 üstündə mənfi üstü, çünki tərsidir. Üstlər toplanır. 4 üstü gəlsin mənfi 3 yazsaq, bu da olacaq 3 üstə 1. Cavab 3. Bu da cavab olacaq D variantı. 15-ci sual. Üçbucağın 2 daxili bucağı 50 və 70-dir. Bu bucaqlara qonşu olmayan xarici bucaq buranı soruşur. Biz də bilirik ki, üçbucağın qonşu olmayan xarici bucaq o biri 2 daxili bucağın cəminə bərabərdir. Yəni 50 ilə 70-in cəminə bərabərdir. Cavab C variantı. 16-cı sual. Birinci boru 12 saata, o biri boru 6 saata doldurur. Hər iki boru neçə saata dolduracaq? Ortaq məxrac üçün 2-yə vursaq, 1 böl 4 bərabərdir 1 böl x, x bərabərdir 4. 4 saata dolar. 17-ci sual. Diaqonallarının sayı tərəflərinin sayına bərabər olan, indi bu, 2n. Deməli, biz tərəfimiz 5-dir. Çünki 0 ola bilməz, cavab 5-dir. Yəni, tərəf 5-dir. Çoxbucaqlının bir xarici bucağını soruşur. Çoxbucaqlının bir xarici bucağı 360 böl n-dir. 360 da 5-ə böləndə cavab olacaq 72 dərəcə. 18. Bölünən, natam, qismət və qalıq. 6k plus 9 bərabərdir 2k vur 4 plus k. 6k plus 9 bərabərdir 9k. 3k bərabərdir 9k da bərabərdir 3-ə. Bizdən bölünəni soruşur. Bölünən 6k plus 9 olduğuna görə 6-nı 3-ə vurub üzərinə 9 gəlsəm 27. 19-cu sual. 210 ədədi 3 və 4 ədədləri ilə
tərs mütənasib hissələrə bölünür. Tərs mütənasib yəni biz tərsini həll edirik. Bu da olacaq 12-də 7x bərabərdir 210, x də bərabərdir 360. Bir dəfə 3də 1-i tapıram. Eğir 120. Bir dəfə də 4də 1-i tapıram. Eğir 90. Bizə nə deyir? Biz deyir ki, kiçik ədədi tapın. Cavab 90 dərəcə. 90 dərəcə yox, 90. Bucaqlara ağlım gedib. Deməli belə, cavab 90. 20-ci sual. 3 ədədi 75 ədədindən 3'ü 100% götürək. Görək 75-dən neçə faiz azdır? 3x bərabərdir 7500. X də bərabərdir 1500 faiz. 1500 faiz. Neçə faiz azdır? 1500-dən də çıxacaq 100'ü 1400 faiz azdır. Belə. 21-ci sual. Düzgün 10 bucaqlının bir daxili bucağı 180 vur n çıx 2 böl n düzgün hesablanır. 10 bucaqlı dediyinə görə yerinə 10 qoyacağıq. Böl 10. Bu da eləyəcək 18 vur 8, yəni 144 dərəcə. 22-ci sual. Mərkəzi birinci rübdə olan çevrə OX oxunu oxunu 2, 0 və 8, 0 nöqtələrində kəsir. Çevrə. Və Y oxuna toxunur. Bir şey demək istəyərdim. Bax, belə bir şey. Burada toxunur. Belə deyək də, burada toxunur. Aha. Çevrənin radiusunu tapın. İndi eləyəcək. Birinci növbədə nə eləyək? Bu çevrənin mərkəzidir. Bu çevrənin mərkəzi. 2 ilə 8-dən 2 çıxaram. 6. 2'ye bölərəm 3. Yəni bunların ortaq nöqtəsi nədir? 3'dür. Yəni 8-dən 3 çıxanda 5. 2'nin üzərində 3, 5. Deməli burada 5 nöqtəsi var. Deməli çevrənin mərkəzi 5 nöqtəsində yerləşir. Deməli çevrənin radiusu nə imiş? 5 imiş. Onda belə çıxır ki, burada 5'dir, burada 5'dir. Demək olar. Radius 5'dir. Deyir O oxunda olan çevrənin radiusunu tapın. Bizə radiusunu tapdıq, 5 tapdıq. 5. 23-cü sual. Paralel köçürmədə 1, 3 nöqtəsi 3, 1'e necə keçib? 1 nə olub? Bax, 1'in necə 3 olub? 1'in üzərində 2 gələndə 3 eləyir. 3 necə 1 olub? 3'dən 2 çıxanda 1 eləyir. Baxın. 1'in üzərinə 2 gələndə 3'dən də 2 çıxanda eləyib 1, 2 və mənfi 2. Deyir, bəs deyir 2, 5 nöqtəsi hansı nöqtəyə keçər? İndi bunu da yenə üzərinə 2 ilə x-in üzərinə 2 gəldirəm 4, yəni 2 üzərinə 2 gəldirəm 4. 5'dən də 2 çıxıram 3. 4 üst nöqtəsinə keçər. Cavab. 24. Sistemin kökü yoxdur. Sistemin kökü o zaman olmur ki, bunlar bərabərdir. Bu isə bərabər deyil. Kökü bu zaman yoxdur. Deməli. Tapıram tənasübü. A böl B bərabərdir 2 böl 5. Cavab 5'də 2. Buradan ilə cavab tapılır. Sonra 25-ci sual. Kök altında 2 çıx 1'in kvadratı 3 üstə gələnsin 2 kök altında. Şuralar 2 cür həlli var. Ya bu istəsəm kvadrat kimi yazarım, ya bunu açaram. Fərqi yoxdur. Bunu açsam mənə verəcək kök altında 2'nin kvadratı çıx 2 kök altında 2 plus 1. Yəni 3 çıxılsın 2 kök altında 2. Bu da müxtəsər üsul verir bizə. A çıx B A plus B. Yəni 3'ün kvadratı çıxılsın 2 kök altında 2'nin kvadratı 9 çıx 8 cavab 1. Baxdığınız üçün çox sağ olun.